Salam əhmət tamaşaçılar. Hədəf lisenin dəstəyi ilə dərs saatı verdirilşə bir dədir. Bugünkü dərsimiz Azərbaycandır. Mövzumuz sifət olacaq. Sifət haqqında ümumi məlumatla başlayə bilərik. Sifət əşyanın xəvamətini bildirir. Burada xüsusi diqqətli olmalıyıq. Sifət əşyanın əlamətini bildirir. Bunu böyük hərflərlə yazmamamızın səbəbi də məsələ budur. Çünki həm hərəkət əlamətini göstərə bilər, kəndə əşyanın əlamətini göstərə bilərik. Növbətxanada gördüyümüz kimi bəlk cisim ola bilər bərk vurmaq ola bilər. Eyni sözdür. Bərk sözü həm cisim əşyasına aid ola bilər, həm də vurmaq felinə aid ola bilər. Bəs necə ayıracağıq bunun hansının sifət, hansının zərf olduğunu? Əgər söz əşyanın əlamətini göstərirsə, o zaman sifət, hərəkətin əlamətini göstərirsə, o zaman zərf olacaq. Sifət cümlədə təyin etmə funksiyasını yerinə yetirir. Müstəqil və ya qeyri-müstəqil təyin olur. Təyin etmə funksiyası ona görə bu cümlə bu sözdən istifadə edirəm ki, ədəbiyyatdan öyrəndiyimiz epitet termini var. Epitet anlayışı var. Epitet anlayışı yalnız təyin anlayışından məhdudlaşmır. Çünki cümlənin təyini yalnız müstəqil sözlərə aid ola bilər. Yəni söz birləşməsinin tərkibindəki təyin müstəqil təyin kimi çıxdana bilməz. Amma bunların hamısına biz epitet deyə bilərik. Yəni məcazi mənada onun qara günləri, onun qara taleyi ifadəsində Qara sözü epitet kimi işlənir. Amma təyin kimi işlənmir. Halbuki qara sözünün burada təyin etmə funksiyası var. Ona görə də deyirik ki, sifət cümlədə təyin etmə funksiyasını yerinə yetirir. Müstəqil və ya qeyri-müstəqil təyin olur. Müstəqil təyin altından dalğalı xətt çəkə biləcəyimiz müstəqil təyinlərdir. Qeyri-müstəqil təyinlər isə söz birləşmələrinin tərkibində, ismin birləşmələrinin tərkibindəki qeyri-müstəqil təyinlərdir və ya fəəli birləşmələrinin əsl tərəfini izah edən təyinlərdir. Sifətlər necə, nəcür, hansı suallarına binə cavab verir. Hansı sualı eyni zamanda bəzi sayıların sualıdır. Sıra saylar da hansı suala cavab verə bilərlər. Sifət əşya ilə birlikdə eşləndikcə bir qrammatik şəkilçisi qəbul edə bilər. Yəni sifətin özünə məxsus bir şəkilçisi yoxdur. Sifət əşyanın yanında gəlir. Hər də əşyamız var, onun yanında sifətimiz var. Və bu əşyaların qəbul etdiyi şəkilçilər ismin şəkilçiləridir. Hal, cəm, mənsubiyyət və xəbərlik. Elə ki, sifət əşyadan qopur. Sifət əşyadan qopduğu anda isimləşir, yəni substantivləşir. Və substantivləşərkən ismin şəkilçilərini qəbul edə bilər. Sifət isimləşmədən cümlədə təyin və xəbər ola bilər. İsimləşərək mübtəda, tamamlıq və xəbər ola bilər. Diqqətli olsaq, həm isimləşmədən həm də isimləşərək sifət cümlənin xəbəri ola bilər. Sifət əşyanı müxtəlif cəhətlərdən izah edir. Bu cəhətlər hansılardır? Əsasən əlamət və keyfiyyət olaraq böləcək. Dərsliklərdə müxtəlif yanaşma görə bilərik bununla bağlı. Həcm bildirən, forma bildirən, ölçü bildirən, dad bildirən, əlamət, keyfiyyət və s. Ümumilikdə isə sifəti iki əsas məna qrupuna görə bölə bilərik. Bunlardan birincisi əlamət bildirən sifətlərdir. Digər isə keyfiyyət bildirən sifətlərdir. Əlamət və keyfiyyət sözlərini bir-birindən necə fərqləndirəcək? Əlamət anlayışı əşyanın gözlə görünə bilən zahiri xüsusiyyətlərini ifadə edir. Yəni yolla gedirik, qarşımıza bir yaşlı adam çıxır, hər hansı bir insan çıxır. O insanla bağlı biz hansı keyfiyyətlər söyləyə bilərik? Onun uzaq və yolub olmadığını, kök olub olmadığını, onun qoca yoxsa cavan olduğunu ilk baxışdan görə bilərik. Amı həm adamın əxlaqlı olduğunu, tərbiyəli olduğunu, savadlı olduğunu, alcanam olduğunu biz görə bilmərik. Gördüyümüz xüsusiyyətlər, gözlə görünə bilən, duyla bilən xüsusiyyətlər bu insanın, əşyanın əlamətidir. Görünməyən onun daxili xüsusiyyətləri, mənəvi xüsusiyyətləri isə onun keyfiyyətidir. Keyfiyyət anlayışı əşyanın daxili xüsusiyyətləridir. İnsanlarda bu mənəvi aləmlə bağlı olan keyfiyyətlərdir. Can sıx əşyalar üçün isə dad bildirən xüsusiyyətləri, keyfiyyət bildirən sifətlərə aid edə bilərik. Sifətin quruluşdan növləri. Sifətlər də digər leksikalar kimi quruluşca 3 cür olur: sadə, düzəltmə və mürəkkəb. Sadə sifətlər yalnız bir kökdən ibarətdir. Diqqətli olmalıyıq ki, dərəcə bildirən, dərəcəyə görə dəyişmiş sifətlər yenə də sadə sifət olaraq qalır. Yəni dərəcə əlaməti m p r-sı hissəcikləri şəm, sov, ca şəkilçiləri və sair hissəciklər sifətin dərəcəsini dəyişmir. açır, tünd, zil, tün, düm kimi sözlər sifətləri mürəkkəb etsələr də şəkilçilər sifətləri düzəltmə edə bilmirlər. birlə burada bir neçə xüsusi sözümüz var. kimyavi, əşyəvi, dünyəvi, xalqici kimi sifətlər qurulmuşca sadədir. yəni kimyavi sözünü görərkən hər birimiz fikirləşərək ki, kimya sözündən düzəlib və yaxud əşyavi əşya sözündən, dünyəvi dünya sözündən düzəlib. Amma söz yaradıcılığında danışdığımız bir məsələk ki, var idi. Düzəltmə sifətlərin kökü sabit qalmalıdır. Kimyavi sözünün kökü sabit qalmadığı üçün, kimya sözünü sabit göstərə bilmədiyimiz üçün bu sifət quruluşuna görə sadədir. Eyni mantiqlə tarix, əxlaqi, tibbi, hərbi kimi sifətlər quruluşuna görə düzəltmədir. Hər ikisinin yaranmasında eyni ivi hissəciyindən istifadə olunsa da 1-ci sıradakı sifətlərin quruluşunda kökü müstəqil göstərə bilmədiyimizə görə sadə, 2-ci sıradakı sözləri isə düzəltmə hesab etmədik. Düzəltmə sifətlər. Düzəltmə sifətləri əmələ gətirən şəkilçiləri əzbərləməyimizə ehtiyac yoxdur. Praktik olaraq onların hamısını görə tanıya bilərik. Əzbər yadda saxlama olduğumuz 2-3 vacib məsələ var. Bunlardan birinci l və s şəkilçilərinin antonim məzmun əmələ gətirmələridir. Yəni, ləvəssiz şəkilçilər eyni sözün üzərinə artıraraq bir-birinə zidd məzmun əmələ gətirə bilərlər. Bu sözlər antonim deyil. Bunu bu vaxtdan bir daha xatırlayaq. Yəni həvəslı, həvəssiz, dadlı, dadsız, yağlı, yağsız kimi sözlər antonim sözləri hesab olunmur. Çünki kökü eyni olan sözlər antonim ola bilməzdi. Deyə bir qaydamız var idi. Da ki və k şəkilçilərinə bağlı bilməli olduğumuz qayda isə odur ki, bu şəkilçilər hər zaman sifət düzəldir. Və bu şəkildə düzənlənmiş sözlər yalnız bir suala cavab verə bilər. O da hansı sualdır. Daki şəkilçisi biraz sıxıntılı şəkilçidir. Uşaqlar adətən daki şəkilçisi ilə düzənlənmiş sözə sual verərkən hansı yox, haradakı sualını verirlər. Evdəki, haradakı, işdəki, haradakı sualını verirlər. Amma diqqətli olmaq lazımdır ki, bu sözün sualı hansı sualdır? Və daki bütövlükdə leksik şəkilçidir. Daki sız kimi şəkilçilərin bir xüsusiyyəti də var idi ki, bunlar grammatikdən sonra işlənə bilən şəkilçilər idi. Bəzi şəkilçilər həm sifət, həm də isim düzəldə bilirlər. Məsələn, vurma sözü sifət kimi vurma saç, eyni zamanda vurma cədvəlindəki vurma isim düzəldə bilərlər. Mürəkkəb sifətlər. Mürəkkəb sifətlər 2 və daha artıq sözün birləşməsindən yaranır. Bitişik və ya ayrılıqda yazılır. Ayrı yazılan mürəkkəb sifət yoxdur. Xatırlayırsınızsa, isim bəhsi üçün də demişdik ki, isimlərin mürəkkəbləri ayrı yazılmaz. Deməli Azərbaycan dilində əsas nitqselərindən isim, sifət, mürəkkəb olarkən ayrı yazılmır. Sayların, əvəzliklərin, zərflərin və feillərin ayrı yazılan mürəkkəb formaları var. Eyni sözün təkrarı ilə əmələ gələn mürəkkəb sifətlərdən sonra gələn isimlər əsasən cəm də işlənir. Bu da bizim üçün vacib olan qaydalardan biridir. Şirin-şirin nağıllar, dadlı-dadlı yeməklər, balaca-balaca uşaqlar. Bu kimi sözlər eyni sözün təkrarından əmələ gəldiyi üçün bunlardan sonra işlənmiş isimlər də cəm şəkilçisi ilə işlənəcəklər. Sifətin müqayisə dərəcələri. Eyni rəngin 3 fərqli tonunu vermişik. Ortada yaşıl rəngi görürük. Yaşılna nisbətən açıq ton və yaşılna nisbətən tünd ton ekranda görünür. Bu növsünü istifadə edəcəyik. Eyni rəngi 3 fərqli formada ifadə etmək üçün Biz sifətin dərəcələrindən istifadə edirik. Yəni adi dərəcəyə nisbətən normal yaşılna nisbətən açıq yaşıl və ya yaşlımtıl və ya yaşıl təhər. Eyni zamanda normal, normada olan adi dərəcədəki yaşıl rənginə nisbətən daha tünd yaşıl, dün yaşıl ifadələrindən istifadə edə bilərik. Və yaud yam yaşıl sözü də çaltın dərəcəsinə gətirə bilər. Sifətin adi dərəcəsi adətən dədəyin norma bildirən dərəcədir. Yəni rəngin, əlamətin, ölçünün normada bildirdiyi dərəcə adi dərəcədir. Xatırladım ki, adi dərəcəni çoğaltmaq üçün biz ölçünü azaldıb çoğaltmırıq. Biz ölçünün əlamətini azaldıb çoğaldırıq. Yəni xırda sözünü xırdaca formasına saldıqda biz bu sözü azaltma dərəcəsinə yox, əksinə çoğaltma dərəcəsinə salmış oluruq. Çünki onun xırdalı qalan mətnini bir az da çoğaldırıq sifətin adi dərəcəsidir. Adi dərəcə əşyanın əlamət və keyfiyyətinin normalda olduğunu bildirir. Azaltma və çoxaltma dərəcəsi adi dərəcə əsasında formalaşır. Adi dərəcənin xüsusi əlaməti, şəkilçisi, göstəricisi yoxdur. Heç də bütün sifətlər azaltma və çoxaltma dərəcəsində işlənmir, amma bütün sifətlər adi dərəcədə olur. Yəni söz əgər sifətdirsə, normanı bildirən sifətdirsə, deməli həmin söz adi dərəcədədir. Səfatın azaltma dərəcəsi. Azaltma dərəcəsi əlamətin və ya keyfiyyətin adi dərəcəyə nisbətən az olduğu dərəcədir. Həm azaltma, həm də azaltma dərəcəsini yaratmaq üçün iki üsulumuz var. Morfoloji üsul və sintaktik üsul. Morfoloji yolla sov, şım, ımsov, ımtıl, ımtrac, rac və yağız şəkilçilərinin istifadə olunur. Əksəriyyəti qeyri-məsuldar şəkilçilərdir. Yəni sov, uzun sov, dəli sov Şın, qaraşın, sarışın, İmsov, Ağımsov, Göymsov və sair formada artırılır. Məsələn, "ım" trak sözünün şəkilçisini "yaşlım trak", "qırmızımtraq" ifadələrindən başqa deməyə olark heç bir sifəti artırmaq mümkün deyil. "Raq" hissəciyini "yaxşıraqdan" başqa deməyə olark heç bir sifəti artırmaq mümkün deyil. Bunlar qeyri məhsullar morfoloji yolla azalma dərəcəsəmənə gətirən hissəciklərdir. Sintaktik yolla isə 4 sözdən istifadə edirik. Təhər, kəm, ala və açıq ifadələrlə. Təhər, qırmızı təhər, yaşıl təhər və s. kəm, kəm şirin, kəm turş, şirinliyin nisbətən az, turşluğunun nisbətən az olduğunu bildirir. Alaçı, ala, ala yanımçıq, açıq sarı, açıq qara və s. kimi ifadələrlə azaldın dərəcə səviyyəyə gətirmək olar. Qeyddə də gördüyünüz kimi, təhər və kəm sözləri bitişik, açıq və ala sözləri isə devslə yazılır. Açıq sözünün ayrı yazıldığı formalarda görə bilərsiz. Məsələn, açıq qapı. Açıq qapı ifadəsində açıq sözünün dərəcəyə görə dəyişmədiyini görmək mümkündür. Yəni ayrı yazılıb və müstəqil təyin kimi işlənib. Bu söz sifətin hər hansı bir dərəcəsində deyil. Sifətin çoğaltma dərəcəsi. Sifətin çoğaltma dərəcəsini 2 üsulla yaratmaq olar: morfoloji üsul və sintaktik üsul. Morfoloji üsul şəkilçilər vasitəsilə yaratmadır. Ca şəkilçisi issəciliyi ilə yaranır. Yaxşıca, zorbaca sözləri sifətin çoğaltma dərəcəsindədir. Diqqətli olmalıyıq. Yaxşıca əzişdirmək ifadəsindəki yaxşıca sözü sifət deyil. Hərəkəti izah etdiyinə görə zərfdir. Eyni zamanda bel sözlərin ilk hecasına m, p, r, s səmitlərini artırmaqla da çoğaltma dərəcəsəminə gətirmək olar. Qıpqırmızı, sapsarı, yamyaşıl vəsair kimi ifadələr bu üsulla yaranmış ifadələrdir. Ney edirik? İlki hecanın əvəlini saxlayırıq. Hecanın sonuna m p h r sı səmliklərindən uyğun gələnini artırırıq və sözü yenidən yazırıq. Dost doğma. Düm düz. Yazılış qaydası devslə deyil, ayrı deyil, bitişikdir. Düm düz sözünə diqqətli oluruq ki, düm düz morfoloji üsulla yaranmış çoqluq mərhələsində olan sifətdir. Sintaktik yolla çoqluq mərhələsini almaq üçün bir neçə qaydamız var. Bunlardan birincisi ədatlardır. Ən lab daha çox olduqca datları, ən gözəl, olduqca yaxşı və s. Zil və tün sözləri çoxaltma dərəcəsini əmələ gətirə bilər. Zil qara ayr yazılır, tün yaşıl devslə yazılır. Tün sözlə bağlı bayaq dediyimiz açığa aid etdiyimiz qayda yenə keçərlidir. Tün rent ifadəsində tün sözü dərəcəyə görə dəyişmiş söz deyil. O müstəqil tənkim işlənmişdir və düm hissəciyi ilə işlənmiş sifətlər düm qara, düm yaşıl, düm ağ kimi ifadələr də çoğaltma dərəcəsinin sintaktik üsulla yaranmış formasıdır. Morfoloji yolla da dümdür sözünü göstərmişdik. Sintaktik yolla desə düm ağ sözünə fikir verin. İlk baxışdan eyni formayla, eyni üsulla meydana gəlməyə oxşasa da dümdür sözü d düm, m samitin köməyi və dür sözünün yenidən yazmaqla meydana gəlib. Deməli morfoloji üsuldur. Düm ağ isə müstəqil düm sözünün türk dilindəki tüm ifadəsinə uyğun olaraq yaranmış düm ağ ifadəsidir. Test materialında bu iki sözü qarışdırmamalıyıq. Bir də deyirəm, dümdür söz morfoloji üsulla düm ağ, düm qara, düm qırmızı, düm yaşlı kimi ifadələr isə sintaktik üsulla yaranmış təratma dərəcətlə olan ifadələrdir. Balaca sözü adi dərəcədir. Çünki bala ismindən yaranmışdır. Bura ən zamanda artıra bilərik bumbuz ifadəsini. Bumbu sözünün kökündə gördüyümüz buz söz sifət olmadığına görə, bumbu sözdə çoxaltma dərəcəsini olan sifət deyil. Nə qədər bizə çoxaltma kimi şiddətlənmiş kimi görünsə də, bumbu sözü adi rez olan sifətdir. Eyni zamanda bap balaca ifadəsi, balacalıq ifadəsini biraz da ölçün kiçiltməyimizə baxmayaraq, azaltma yox, çoxalma dərəcəsindədir. Sifətin müqayisə dərəcələrinə bağlı Ayırdıq dediğimiz qaydalarımız ki var. Bumm bu söz sifət nədərəcəsindədir. Büs bütün sözü. Zərf olduğu üçün dərəcəyə görə dəyişmiş söz hesab olunmur. Və buradakı qeydimizə bir daha diqqət oluruq. Lap az uşaq, ən gözəl danışan kimi cümlələrdə, ifadələrdə dərəcəyə görə dəyişmiş sifət yoxdur. Az uşaq birləşməsindəki az say olduğuna görə ən az lapaz Çox hal formatına dəyişsə də, yenə də say olaraq qalacaq. Say qüvvətli necə ədadlarla işləndikdə dərəcəyə görə dəyişmiş hesab olunmur. Dərəcə kateqoriyası yalnız sifətin kateqoriyasıdır. Eyni zamanda ən gözəl müstəqil şəkildə görsək, yəni söz birləşməsi vəcindən daxilində görməsək, ən gözəl necə halda dərəcəsi deyə bilərik. Amma ən gözəl danışan ifadəsində hərəkəti izah etdiyinə görə gözəl sözü zərfdir. Deməli ən gözəlsiz sıfatma dərəcəsində deyil və ümumiyyətlə dərəcə kateqoriyasına görə dəyişmiş söz deyil. Zərflər, saylar kimi dərəcəyə görə dəyişmir. Açıq və tünd sözləri. Dərəcə əlaməti olduqda destina yazılır. Müstəqil söz kimi işləndikdə isə ayrı yazılır və bu zaman özləri ayrıca təyin etmə funksiyasını yerinə yetirirlər. Sıfatın isimləşməsi. Sıfatın isimləşməsi termin kimi substantivləşmə adlanır. İsmin danışarkən demişdik ki, ismin də sifətləşməsi xüsiyyəti var. Necə ki, sifət isimləşə bilər, substantivləşir. İsim də sifətləşir və atributivləşmə funksiyasını yerinə yetirirdi. İsimləşmiş sifət sifətdir. Sifətləşmiş isim isimdir. Testdə belə bir sual görə bilərsiz. Kökü zərf olan, feldən müselmiş, isimləşmiş sifət hansı xüsusyana aiddir? kökü fel olan zərfdən üzənlmiş, isimləşmiş sifət hansınsı xüsusuna aiddir. Söz birləşməsinin əsas tərəfindən yola çıxaraq deyə bilərik ki, bu sözlər sifətlərdir. Yəni sonuncu hansı ifadəni işlədir isə, kökünün nədən yaranmasının, isimləşib isimləşməməsinin sözün morfoloji xüsiyetinə təsiri yoxdur. Yekununda dediyimiz sifət, deməli həmin sözün lixsət kimi sifət olaraq qalacaq isimləşməsi sifət nitqəs kimi sifət olaraq qalır. Bu sözlərin morfoloji sualı eynidir, sintaktik sualı dəyişir. Morfoloji sual sözün müstəqil, cümlədən kənar ayrıca verdiyi sualdır. Sintaktik sual isə cümlə daxilində sintaktik funksiyanı yerinə yetirdikdən sonra verdiyi sualdır. Yəni həkim xəstəni müayinə etdi cümləsində xəstəni sözünün morfoloji sualı necə? xəstə necə? Sintaktik sual isə xəstəni kimi sualdır. Bizim üçün dil xəstələrində vacib olan sözün morfoloji sualdır. Eyni materialı biz isimlə də demişdik. Bürünc medal ifadəsində bürünc sözünün morfoloji sualı nə? Sintaktik sualı isə necədir? Deməli hansı növ xəstəsinə aid olduğunu bilmək üçün biz onun morfoloji sualına baxmalıyıq. Bürünc nə sualına cavab verdiyi üçün dil xəstəsi kimi isimdir. Sifət isimləşərkən hansı xüsusiyyətlərini itirir? Sifət isimləşərkən əlamət və keyfiyyət bildirmir. Sifət isimləşərkən necə, nəcür, hansı suallarına cavab vermir. Təyin olmur, ismi izah eləyə bilmir. Bəs hansı xüsusiyyətləri qazanır? İsim kimi ad bildirir, əşyanın adını əvəz edir. İsim kimi cümlədə mübtəda və tamamlıq olur. Xəbər olur, qeyd eləmirəm çünki sifət isimləşərək və isimləşmədən xəbər ola bilər. Sifət isimlər kimi hallana bilər bilə həqiqət elədir ki hal şəkilçilər sifətin öz şəkilçiləri olmayacaq. Sifətin heç bir öz şəkilçisi yoxdur. Sifətlər isimlər kimi cəmlənə biləcəklər və mənsubiyyətə görə dəyişmə xüsiyyətinə malik olacaqlar. Sifətin cümlədə rolu. Sifət hər beş cümlə öz funksiyasını yerinə yetirə bilər. Əsas sintaktik fəlsifəsi təyin olmaq və xəbər olmaqdır. Çalışqan şagirddir. Necə şagirddir? Təyindir. Qoca dimdir. İsimləşərək cümlənin mübtədası olub. Şagird ağıllıdır. Ağıllı sifəti cümlənin xəbərdir. Dünənkiləri, biraz əvvəl qeyd elədiyim kimi, ki şəkilçisi yannı sifət düzəldir. Dünənkiləri isimləşmiş sifətdir və cümlənin tamamlığıdır. Sənsiz yaşaya bilmir. O dərsə maraqsız danışır. Sısl şəkilçilə sıfat düzəldir və cümlədə xəbəri, peyri xəbəri izah edərkən zərflik funksiyasını yerinə yetirir. Sıfat həm isimləşərək, həm də isimləşmədən cümlənin xəbəri ola bilər. Mövzula bağlı birinci testə nəzər salaq. Cümlələrin birində sıfat isimləşmişdir. Mənim babam çox qocadır. Qocadır sözünə sual versək, görərik ki, necədir? Sualına cavab verir və isimləşmədən cümlənin xəbəri olur. Səni çağıran o igiddir. Kimdir? İgid dir. İcid söz sifətdir, amma isimləşərək xəbər olub. Kimdir sualına cavab verib. Deməli testin düzgün cavabı B variantı olacaq. Sinifimiz təmizdir. Necədir? İçərini təmizlətdir. Bu cümlədə ümumiyyətlə sifət işlənməyib. Yaxşılıq, insanlıq borcumuzdur. Bu cümlədə də sifət işlənməyib. Hansı cümlədə cavabma dərəcəsində olan sifət işlənmişdir? İri daşları yolun kənarına düzmüşdülər. İri sözü sifətdir, addə dərəcəlidir. Böyükün sözünə baxmayan peşman olar. Böyük söz sifətdir, A dərəcəlidir. Gərək lap ucuzunu seçəydin. Ucuz söz sifətdir, lap ucuz formasında işlənərək çoğaltma dərəcəsində işlənmişdir. Ac sifətdir, A dərəcəlidir. Dadlı sifətdir. Fel ilə işlənmişdir. Yaxşıcı yeyəndən sonra yaxşıcı sözü çoğaltma dərəcəsinə oxşasa da Yemək süferinə aid olduğuna görə, yeyəndən felinə aid olduğuna görə zərftir. Zərflər də dərəcəyə görə dəyişmiş hesab olunmurlar. Cümlələrin birində sifət işlənmişdir. Belə danışmağına baxma, heç nə bilmir. Belə sözü sifət deyil, xatırladım, zərfdə deyil, zərfə vəziliyən əvəzlikdir. Elə işlərə baş qoşma. Elə sözü sifət deyil, sifətə vəziliyən əvəzlikdir. Hansı işi? Hansı sözdə sual əvəzliyidir? Yaxşı bacarırsan, yaxşı hərəkəti izah edib sərftir. Qarda nələri çox incədir. Necədir? İncədir sözü sifətdir və D variantındakı cümlədə də sifət işlənmişdir deyə bilərik. Biri feldən düzələn sifət deyil. Sat felindən satqın sifəti düzəlmishdir. Yormaq felindən yorğun sifəti düzəlmishdir. Dalaşmaq felindən dalaşqan sifəti düzəlmishdir. Çürümək eylindən çürük sifəti düzəlmişdir. Ağlayan sözü isə sifət yox, fel-i sifətdir. Fel-i sifəti sifətdən ayırmaq üçün həmin sözləri inkarda işlətmək lazımdır. Ağlayan sözünü ağlamayan formasına sala bildiyimiz üçün bu sözə sifət yox, fel-i sifət deyəcək. Xatırladım, ağlağan sözdə var bizim dilimizdə, ağlağan sözü sifətdir. Bununla da dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saatı verilişi hədəf lisenin dəstəyi ilə hazırlanır. Sağ olun.